Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinize minnettarım bizi izlediğiniz için. Bu dəfə Ələt Astara magistralının Salyandan keçən 26-cı kilometrliyində baş vermiş dəhşətli qəzadan danışacağıq. 5 aprel tarixində 22 yaşlı Dadaşov Əli Səfail oğlunun idarə etdiyi KAMAZ markalı yük avtomobili yolun kənarında dayanmış Elxan Hüseynovun sükanı arxasında olduğu Hyundai markalı maşına çırpılması nəticəsində 52 yaşlı Dilarə Bağrova, onun nəvəsi 3 yaşlı Bayxan Bağrov, qardaşının həyat yoldaşı Elnurə Hüseynova və yaxını Mirsəkinə Muradova dünyasını dəyişib. Sürücülər də daxil olmaqla 3 nəfəri isə xəsarət alıb. Qeyd edək ki, ölən 3 yaşlı Bayxanın atası Bayram Bağrov tanınmış arincimançı musiqiçidir. Oxu24.com Astara istinadən dəhşətli günlə bağlı reportajı təqdim edir.